Lənkəranda 3 maşın toqquşub, 6 nəfər xəsarət alıb. Ağır yol qəzası rayonun Ləvənci dairəsi deyilən ərazisində baş verib. Xarxatan kənd sakini Fərahim Nəhmətovun idarə etdiyi VAZ-2107 markalı avtomobil idarə etmədən çıxaraq ilk olaraq dayanmış vəziyyətdə olan eyni markalı maşınla, sonra isə Mercedes markalı mikroavtobusla toqquşub. Nəticədə 6 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Onlardan bəziləri hadisə yerinə gələn Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin xüsusi xilasetmə hissəsinin əməkdaşları tərəfindən xüsusi alət və avadanlıqlar vasitəsilə deformasiyaya uğramış avtomobillərdən çıxarılaraq təcili tibbi yardım briqadasına təhvil verilib. Xəsarət alan 1996-cı il təvəllüdlü Fərahim Nəhmətov və Elnur Sadıqzadə, 1987-ci il təvəllüdlü Röyal Sadıqov, 1980-ci il təvəllüdlü Arzuman Sovqatov, 1962-ci il təvəllüdlü Səmədağa Hümmətov və Kürsüm Kərimova Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.